COP29 kimi önəmli tədbirin yüksək səviyyədə keçirilməsini təmin etmək üçün, texniki təşkilatı baxımından turizm sənayesinin tam hazır vəziyyətə gətirilməsi üçün Dövlət Turizm Agentliyi tərəfindən işlərə başlanılmışdır. Belə ki, Bakı və Sumqayıt şəhərləri Abşeron rayonu ərazisində fəaliyyət göstərən 300-dən artıq yerləşmə vasitəsi audit olunub və onlardan 200-ə yaxın otel təsnifatdan keçirilərək ulduz dərəcəsi əldə edib. Ulduz təsnifatından keçməyən 40-a yaxın otelə nöqsanları aradan qaldırılmaq üçün müddət verilib. Hal-hazırda regionlarımızda yerləşən otellərdə də ulduz təsnifatı üzrə işlərə başlanılması nəzərdə tutulur. BMT-nin texniki missiyası artıq ilin əvvəlində ölkəmizdə olub, ilkin olaraq müsbət qiymət verilib. Yerləşdirmə yerlərinin ümumi həcmi və növləri, logistika baxımından əl çatanlığı, təhlükəsizlik və qonaqlara xidmətlə bağlı digər sahələr beynəlxalq təcrübəyə və meyarlara əsasən götürülür. Bugündən etibarən COP29 çərçivəsində ölkəyə səfər edəcək qonaqların rahat şəkildə yerləşdirilməsi üçün rəsmi vahid onlayn rezervasiya platforması istifadəyə verilir. Onlayn rezervasiya sistemi əvvəlki COP tədbirləri üzrə də ənənəvi tərəfdaş hesab olunan beynəlxalq şirkət tərəfindən hazırlanıb. Platformada istənilən ulduz dərəcəsinə uyğun yerləşmə müəssisəsi mövcuddur. Müvafiq olaraq qiymətlər də ulduz dərəcəsindən və otaqların növündən asılı olaraq dəyişir. O da vurğulanmalıdır ki, dövlət bu platformada qiymət tənzimləsində iştirak etmir, qiymətlər sahibkarlar tərəfindən müstəqil şəkildə müəyyən edilir.